Nene kurban, hoş gelmişsin. Ay Allah, büyümüşsün ki, ay Allah. Hoş gelmişsin, ay Allah, Allah saklasın. Hoş gelmişsin bu kadar, hoş gelmişsin. Nene kurban olur. Gel, gel otur görün. Ay Allah. Ay Allah. Allah onları insaf versin. Elə bil uzaq ölkədə yaşayırıq. Arada bir balamı uşaqları gətirmirlər güzünü görüm. Nadir, yaxşı oldu gətirdin. Özüm baxacağım. Hə, nə işim var ki? Allahdan oldu fikrim dağılar. Mən daha ballarım üçün yaşayıram. Hər əziyyətlərini çəkəcəm. Nənə qurban, ay Allah. Halidə, nəvəmdir. Gözümün üstə yeri var. Amma bu uşağa hamıdan çox anası lazımdır. Qırılıb oradakılar. Qaynanası baldızı nə iş görürlər? Niyə baxmırlar? Nadir, yaramı təzəliyirsən sən də. Sevilə xoşdur balasından uzaq qalmaq. Allah onları öldürsün. Bir işin qulpundan yapışsaydılar, Sevilə heç vaxt deməzdi ki, atam gəlsin Fuadı aparsın. Təhz canı ilə hər işin öhdəsindən gəlir. O balaca xəstələndi deyə yazıq başını itirdi. Hər işi özü görür. Ey yox, heç baxmasınlar. Özümüz baxarıq. Hə. Nə olar ki, qızımızın xətirinə 5-6 ay əziyyət çəkək, nə olar ki? Adam deyirlər də. Gör, gül kimi qızı kimlərə verib bədbəxt elədimi? Nə əməlli başlı evləri var, nə şəraitləri var, nə pulları var. Baxdıqları uşaqda budur. Hardan biləydik belə olacaq, hardan biləydik. Təzə gələndə özlərini elə aparırlar, elə bil mələkdilər. Deyirdim, da bunlardan yaxşısı, dünyada bunlardan fağrı yoxdur. Bildikləri qədər çəksinlər elə. Mənim o qızıma nə qədər zülm eləyiblər, Allah onların cəzasını versin, bax. Ey, bir yox, əsəbləşmə. Bizim ballarımızın taliyi beləymiş, neyiniyək? Necə əsəbləşməyim, Xalidə? Düz hərəkətdə onların elədikləri. Cavan oğlum ölüb, quda olan şəxs başsağlığına da gəlmədi. Özü cəhənnəm, heç olmasa qızı göndərərdi, gəlib qardaşına vidalaşardı. Bu qədər də qanmazlıq olmaz da. Bütün yaxınlar hamısı soruşdu Sevilə. Dedim, uşaq narahatdır, ona görə gəlmədi. Adamı hamının içində biabır eləməkdən xoşları gəlir. Eyb yox, vaxtı var. Bu hərəkətlərin hamısını onlara yedizdirəcəm. Yaxşı eləmsən, düzün deməmsən. Özümüzü cəmatı güldürməyək. Qanmazdılar da neynəyək? Qızımdan ballarından uzaq. Pis gün hamı üçün var. Onların da başına gələcək bir gün. Eyb yox, onda da sən getməzsən. Onda bəlkə başa düşərlər nə səhv eləyiblər. Amma inanmıram, qanan döyürlər. De kürəkənim, uşağı gətirəndə gələrdi, evə gələrdi, bir mənə baş sağlığı verərdi. Qanında yoxdur da adamlıq, biz deməklə düzələn deyil ki. Düşmənimə də arzulamıram, belə kürəkən. Gedib vağzaldan uşağı götürmüşəm. Allahın bir çox sağ ol da demir köpəy oğlu. Elə bir borcum zadım var ona. Hər şey üçün gecdir daha. Sonraki peşmançılıq fayda verməz. Biz başdan səhv elədik ki, qızı onlara verdik. Amma qızımızın xətrinə gərək susaq. Bura da gətirə bilmərik. Özümüz gücünə sığışırıq. Neyniyək? Susmağa məcburuq. Neyniyək? Nə deyənə baxırsan? Ged uşağa yemək hazırla. Yoldan gəlib, acdır. Bir sikə yemək yesin. Öz salam, başlandı da. Az adamın hambalçılığını eləyirdim axı burada mən. Bu da başımıza çıxdı indi, hə? Yazıq canım. İşim gücüm onsuz da başımdan aşırdı. İndi oturmağa da vaxt taparam. Hə? Günüm qar olar da. Nədir xala? Sünövə döyürdün ki. Özüm baxacağım, özüm eləyəcəm hər şey. Deyək nənəsi, geçsin hazırlasın da. Xeyir olsun ki, mən eləyirəm, hə? Yoxsa hər şey uşaq gələn necə idi?